Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Sizlər üçün ingilis dilində, necə deyim, rahat ünsiyyət qura biləcəyiniz ən vacib bir saytı bölüşəcəm, həmçində proqramı bölüşəcəm. Heç bir ödəniş etmədən buradan istifadə edə bilərsiniz, həm yazılı, həm də danışıq şəklində. Və bunu necə istifadə edəcəksiniz, indi sizlərə rahat şəkildə göstərəcəm. Sadəcə Play Market-dən və ya da App Store-dan yükləyərək istifadə edə bilərsiniz. Buyurun, axıra qədər izləyin. Deməli, əziz dostlar, daxil olduz buna. Bura daxil olduqdan sonra qeydiyyat hissəsi var. Burada günlük danışıqlar var. Burada deyir ki, başlayaq danışaq və start düyməsini vursunuz. Start düyməsindən sonra yazışma hissəsi də var, danışıq hissəsi də var, aksent hissəsi də var. Məsələn, burada artıq o sual verir, siz cavab verirsiniz. Send düyməsini basıldıqdan sonra o sizin cavablarınızı orada göstərir. Sonra delete edirsiniz və yaxud da yazı şəkildə də həmçinin onunla danışa bilərsiniz. Yəni, sizlərə rahat şəkildə cavab verəcək. Ünsiyyət qurmaq üçün çox möhtəşəm bir proqramdır. İstifadə edib yaralanın və dostlarınızla da bölüşün. Çox sağ olun.